Vasif Gelege'ydi bizim emektaşlar. Türkiye'de kanserden sonra biraz daha hoşlanmıştı. Ben de ona aş gönderdim. Yaxşı elədim. Ha, dedim ki, bundan aşdan gitsin, tez sağalsın inşallah. Görüntülər var, könül. Aha, görüntülərə baxaq. Vasifi salamlayırıq buradan. Tez sağal, Vasif. Belə yaxşı deyil mi, maşallah? Artist Vasif Məhrim qapısının ağzındayıq. Eşitdik ki, bir balaca xəstələnib, Türkiyədə verdiyi konsertdən sonra soyuqlayıb və ürəyi şahplov istədi. Biz də ona əl dolu gəldik. Elgiz Dilvar qapısına əl dolu gəldik. Salam! Necəsiniz? Gəl. Gəlirəm, gəlirəm. Keçmiş olsun. Çox sağ olun. Nə olmuşsa xəstələnmişdir? Nə bir balaca, əlində də xəstəyəm. Mən 16-sı Türkiyədə oldum, konsert orada proqramı ilə çıxış elədim İstanbul şəhərində. Bizim Azərbaycanlıların göz restoranlarından birində soyuğa verdim özüm əməli başdı. Zəng elədi ki, belə işə dəvət eləyəsiniz. Mən dedim ki, bəs Könül xanım, mən xəstələnmişəm, inşallah sağalım gələrəm. Dedilər ki, bəs ürəyiniz nə istəyir? Dedim, sizin sağlığınız. Dedilər ki, bəs burada şahplov gətiriblər bizə. Sabah ondan birini sizin üçün göndəririk. Siz də day, bir dörd sürə göndərmişsiniz. Çox sağ olun. Çox sağ olun. Elgiz də sağ olsun, hamı təşəkkür edirəm. Konsert, restoran konsertiydi. Türkiyə, İstanbul, mən də canım qədər istəyirəm, amma yenə də bir qürbətçilik var da. Çox da gözəl oldu, mənim ürəyimiz oldu açığı konsert. Yəni, bu qədər də gözləmirdim, bu qədər sevilməyimi gözləmirdim. İynə vurduruyorum, sistem falan astırmışam. 2-3 günə, 5 günə düzələrəm, ayın axırı üçün gələrəm sizə. Çox sağ olun, mən ARV kanalına, bütün rəhbərliyinə, xüsusən Elgizlə izlə verilişinə minnətdarlığımı bildirirəm. Afət xanım sizə, bizim operator qardaşımıza, orada da eləşən bütün həkimlərimizi, ekspertləri, dostları və aparıcılıq eləmək, aparıcılıq arzusunda olan bütün xanımları, bəyləri ürəkdən salamlayıram, var olasınız. Amma buradan bunu qüsura baxmayın, da bilməyəcəm. Çünki, bilirsiniz, bu şahplov elə bir şeydir ki, bu alma olsa bunu yemək olar. Amma şahplov hər dəqiqə, hər an evdə bişəcək bir şey deyil. Onun arzusunda, onun birdən ürəyi istəyən, onun könülünə keçirdən olar. Biz burada yiyərik, qəlblərə toxunarıq, ona görə də günaha batarıq, ona görə burada yemək. Qarıxmışam sən.